Hatıra Hanım, siz bir neçe gün önce sosyal şebekede bir paylaşım etmiştiniz. Bildirmişsiniz ki bir neçe ildir, yani illerdir ki jurnalist kimi çalışırsınız. Cəbhə bölgəsində ən ekstremal şəraitdə hərbi xidmətdə olan belə deyək, zabitlərimizin, əskərlərimizin belə deyək, gündəlik həyatını imkan daxilində işıqlandırırsınız. Eyni zamanda müəyyən qədər onlara dəstək olmağa çalışırsınız. Amma sizə bir neçə jurnalist, tikilmiş jurnalistlər binasında hələ də ev verilmir və bildirmişsiniz ki, bu il, ümumiyyətlə, bu il 39-cu kirayədə olan mənzilə köçdünüz və həm də şair kimi fəaliyyət göstərsiniz və şair kimi də sizə heç bir təqaüd verilmir. Ümumiyyətlə, məsələnin kökündən nə dayanır? Məsələn, digər jurnalistlərə ev verilir, amma sizə verilmir. Çünki biz bir qədər keçmişə baxsaq, sizin həqiqətən də həm uzun müddətdir çalışırsınız, eyni zamanda xidmətləriniz də kifayət qədər var. Buyurun. Bilmirəm, yəqin ki, bunlar belə məsləhət bilirlər. Düz buyurdunuz, çox düzgün buyurdunuz. Təşəkkür edirəm bu diqqətinizə görə. Son 10 il ərzində 39-cu kirayə mənzildir ki, köçmüşəm mən, ailə üzvlərindən yaşayıram. Bilmirəm, belə alınır. Bəli, bir, mən demək olar ki, 20 il jurnalistika sahəsində fəaliyyət göstərirəm. Şair kimi Azərbaycan Yazıçılar Birliyiyəm, jurnalist kimi Azərbaycan Jurnalistlər Birliyiyəm. Belədir və mən əskərlərimizin qarşısında çıxış edirəm, şairə kimi, jurnalist kimi, vətənpərvərlik ruhunu aşılayıram onlarda. Bunu özümə bir borc bilirəm, necə deyərlər, şair kimi, jurnalist kimi qələmimi süngüyə çevirərək vətənimə, millətimə, xalqıma xidmət edirəm. Bunu özümə bir ziyalı borcu, bir jurnalist borcu, şair borcu bilirəm. Və nə qədər də bu həyatdayam, ayaqdayam, hər zaman öz millətimə, vətənimə xidmət edəcəm. Bəli, onu da düzgün vurguladınız ki, artıq bu il 11-ci ildir ki, qələm adamlarına, şairlərə, yazıçılara prezident mükafatı verilir. Bir illik bir mükafatdır, ayda 300 manatdır o mükafatın məhdudu, yəni 300 manatdır onun qədəri. Hələ ki, 11-ci ildə artıq bu il may ayında, may 1-də yenə veriləcək, amma o mənə hələ bu 11 ildə verilməyib. Baxmayaraq ki, siz nəyə qəməlisə bu qədər mənim yəni xidmətlərim var. Eybi yox, mən hər hansı bir ev üçün, mükafat üçün, orden üçün, medal üçün işləmirəm. Mən millətimə, vətənimə, xalqıma xidmət edirəm. Çünki mənim torpağım, baxın görür, 30 ilə yaxın işğal altındadır, düşmənin tapdağı ayaqlar, düşmənin tapdağında əzilir. Mən istəyirəm ki, mənim vətənimdə sülh olsun, əmin-amanlıq olsun, millətim, xalqım gözəl yaşasın və torpaqlarımız işğaldan azalır. Sizcə səbəb nədir ki, sizdən az zamanda çalışan jurnalistlər və sizin qədər xidmət göstərməyənlərə artıq mənzillər verilib, amma sizə verilmir? Bilmirəm, mən bunun səbəbini bilmirəm. Yenə də deyirəm, təxminən 2 ildən sonra 3-cü bina artıq təhvil veriləcək, jurnalistlərə yenə də veriləcək, yəni evi olmayan jurnalistlərlə təmin olunacaq, amma mən bilmirəm. Bilmirəm, ola bilsin bəlkə, nə bilim, mən yəqin şair, mən bir yetim şair jurnalistəyəm, mən atam yox, anam yox, bilmirəm, bəlkə o baxımdan, yəni mən tənhayam, ya bilmirəm. Belə istəyirlər yəqin, həm də ki, mən heç vaxt bunu yəni, dilimə gətirib deməmişəm, heç vaxt, heç zaman yəni, bu istiqamətdə belə bir danışmamışam, deməmişəm. Bilmirəm, yəqin ki, istəsələr, edərlər, istəməsələr, yenə nə edəcəm onsuz da? Müəyyən kriteriyalar var ki, yəni sizə tam olaraq düşür də o oradakı dinam. Mən haradasa 20 ildir jurnalistik əsasında çalışıram. Həm də mənim yəni, doğrudan da belədir, mən illərdir cəfə bölgələrində vətəni düşməndən qoruyan əskərlərimizin qarşısında çıxışlar edirəm. Yenə deyirəm, bu mənim borcumdur, amma mən sözün düzünü deyim ki, mən Yaşçılar Birliyinin sədri Anar müəllimdən əlaqə saxladım, şəxsən onunla mobil telefonla əlaqə saxladım. O mənə dedi, artıq bu il 11-ci ildəki prezident mükafatı verilir şairlərə, yaşçılara. Xatirə Əziz dedi, mən o şəxsən dedi, onu bu illəri sizin adınıza o siyahıya yazacağım və mayın 1-də hansı ki o siyahı göndərəcəm Ədəbiyyat Nazirliyinə. Sizə də o bir illik prezident mükafatını təqdim edəcəyik ki, siz öz kitablarınızı çıxarasınız. Çünki mayın 25-də mənim yubileyim gəlir, mən kitab hazırlayıram. Heç olmasa nə səbəb bilmirəm. Necə məsələ desələr elə də olar.